Müasir dünyada hər bir sahədə inkişafın əsas hərəkət verici qüvvəsi ixtisaslı kadr hesab olunur. Ona görə iqtisadiyyatın müxtəlif sahələri üzrə kadrların hazırlanması daim diqqət mərkəzində saxlanılır. Muxtar Respublikada bu sahədə kompleks tədbirlər görülür. Son illər təhsil müəssisələri üçün müasir binaların tikilib istifadəyə verilməsi, onların lazımi tədris və əyani vəsaitlərlə təmin olunması, peşə məktəblərinin fəaliyyətinin genişləndirilməsi bu baxımdan mühüm əhəmiyyət daşıyır. Lakin bir məsələ xüsusilə qeyd olunmalıdır ki, kadr hazırlığı yalnız ali və orta ixtisas təhsili müəssisələrinin üzərinə düşən vəzifə olmamalıdır. Bu işdə aid dövlət təşkilatları da fəallıq göstərməli, ali və orta ixtisas təhsili müəssisələrində müvafiq ixtisaslar üzrə oxuyan gənclərlə əlaqələr genişləndirilməli, gələcəyin kadrları bu gündən hazırlanmalıdır. Bununla əlaqədar Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri 2015-ci il 27 iyul tarixdə ali və orta ixtisas təhsili müəssisələrində ixtisasların müvafiq təşkilatlara hamiliyə verilməsi haqqında sərəncam imzalamışdır. Sərəncama əsasən Naxçıvan Dövlət Universiteti, Naxçıvan Universiteti, Naxçıvan Müəllimlər İnstitutu, Naxçıvan Tibb Kolleci, Naxçıvan Musiqi Kolleci və Naxçıvan Dövlət Texniki Kolleci üzrə 100-ə yaxın ixtisas Muxtar Respublikanın aid təşkilatlarına hamiliyə verilib. Ötən dövrdə sərəncamın icrası ilə əlaqədar hami təşkilatlar tərəfindən müxtəlif tədbirlər həyata keçirilib. İlkin olaraq tələbələrin müvafiq təşkilatlarda istehsalat təcrübələrinin təşkili diqqət mərkəzində saxlanılıb. Qeyd etmək istərdim ki, Naxçıvan Muxtar Respublikasında ali və orta təhsil müəssisələrində ixtisasların müvafiq təşkilatlara qurumlara hamiliyə verilməsinə dair 27 iyul 2015-ci tarixli Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sərəncamı olmuşdur. Bu sərəncama uyğun olaraq Naxçıvan Dövlət Universitetinin İqtisad Fakültəsinin İqtisadiyyat, Menecment və Dünya İqtisadiyyatı İxtisasları İqtisadiyyat Nazirliyinə, Mühasibə Sot və Audit İxtisası isə Maliyyə Nazirliyinə hamiliyə verilmişdir. Bu hami təşkilatlarla plan əsasında mütəmadi olaraq onların əməkdaşları bizim Dövlət Universitetinin İqtisad Fakültəsində olurlar, tələbələrlə görüşlər keçirirlər və yaxud da bizim tələbələr həmin nazirliklərdə, qurumlarda və istehsalat müəssisələrində olurlar. Bütün bunlar isə tələbələrdə əyani bilikləri ilə təcrübə biliklərin vəhdəti şəklində formalaşır və gələcəkdə ixtisaslı kadr kimi yetişməsində mühüm əhəmiyyətə malik olur. Biz bu ildən etibarən hamiliyində olduğumuz təşkilatlarda praktiki dərslərdə iştirak edirik. Praktiki dərslərdə məhkəmə orqanlarında, ədliyyə orqanlarında, Daxili İşlər Nazirliyinin və sair orqanlarında iştirak edirik. Burada məhkəmə prosesinin gedişi ilə tanış oluruq. Məhkəmə ekspertizasında müəyyən avadanlıqlarla və s. Tanış oluruq. Bu praktiki dərslərin bizim tədris prosesində öyrəndiyimiz nəzər bilgilərin praktikada tətbiqi üçün çox əhəmiyyətli yer tutur. Məlum olduğu kimi Naxçıvan Muxtar Respublikasında olan təhsil müəssisələri Naxçıvan Muxtar Respublikasında olan dövlət qurumlarına hamiliyə verilir. Bu əsnada Naxçıvan Dövlət Universitetinin Tibb Fakültəsi də Səhiyyə Nazirliyinin hamiliyinə verilmişdir. Ümumiyyətlə Tibb Fakültəsinin fəaliyyəti Naxçıvan Muxtar Respublikasında olan Səhiyyə Nazirliyinin və onun tabeliyində olan xəstəxanaların fəaliyyəti ilə sıx əlaqəlidir. Biz demək olar ki, dərslərimizin böyük bir qismini, xüsusilə də kliniki fənlərimizi Naxçıvan Muxtar Respublikasında olan xəstəxanalarda, Respublika Xəstəxanası, Diaqnostika Mərkəzi, Uşaq Xəstəxanası, deməli, onkoloji mərkəz, əlillərin bərpa mərkəzi kimi bunun üçün bir neçə xəstəxanada görürük. Çox sevindirici haldır ki, bu müəssisələrin hər birində biz tələbələr üçün yüksək şəraitli, ağıllı lövhələrlə təmin edilmiş auditoriyalar yaradılmışdır. Mən deyim ki, yəni sadəcə biz bu auditoriyalarla dərs keçməklə yetinmirik. Bununla yanaşı xəstələr üzərində, xəstələrə baxış şəklində praktikalar da keçiririk bu xəstəxanalarda. Həmçinin dərslərimiz, dərs vaxtı bu praktikalarda iştirak edirik. Lakin bundan əlavə dərsdən kənar vaxtlarımızda da boş vaxtlarımızı burada dəyərləndiririk. Qeyd edək ki, tələbələrin mütəmadi olaraq hami təşkilatlarda istehsalat təcrübəsi keçmələri, onların gələcəkdə ixtisaslarına uyğun işlə təmin olunmasında və işlə bağlı təcrübəsində mühüm rol oynayır. Mən 2013-2017-ci illərdə Naxçıvan Dövlət Texniki Kollecinin nəqliyyatda yük və sənişin daşımaların təşkili üzrə ixtisasını bitirmişəm. Biz hər il təhsil aldığımız müddətdə mütəmadi olaraq təcrübələrdə olmuşuq. Naxçıvan Dövlət Dəmir Yolu Qapalı Səhmdar Cəmiyyətinin idarələrində və müəssisələrində dəmir yolunun ixtisaslı kadrlarından dərin biliklərə yiyələnmişik. Biz keçdiyimiz bütün təcrübə müddətində təcrübə keçdiyimiz sahə haqqında, misal üçün hərəkət haqqında, kommersiya işlərinin təşkili haqqında dərindən biliyə yiyələnmişik. Qatarların qəbulu göndərilmə qaydalarını, kommersiya işlərinin təşkili, yük daşımalarının təşkili, sərnişin daşımalarının təşkili haqqında dərindən biliklərə yiyələnmişik.
Hal-hazırda texniki kolleci bitirdikdən sonra biz işlə təmin olunmuşuq. Mən hal-hazırda yük daşıma sahəsinin qatar dispetçeri vəzifəsində fəaliyyət göstərirəm. İşimdə daha möhkəm olmağımın əsas təməli təcrübə müddətində əldə etdiyim təcrübələr və biliklərdir. Mən Naxçıvan Dövlət Texniki Kollecinin bank işi ixtisasını bitirmişəm və hal-hazırda Naxçıvan Muxtar Respublikasının Maliyyə Nazirliyi yanında Maliyyə Tədris Mərkəzində çalışıram və mən tələbə olduğum müddətdə təcrübələrdə olmuşam və bu təcrübələrin də mənim indiki iş həyatımda mənə müsbət təsiri vardır. Naxçıvan Muxtar Respublikasında gənclərin fəaliyyətinin dəstəklənməsi, onlar üçün geniş imkanların yaradılması, innovativ inkişaf sahəsində mütərəqqi tədbirlər kimi diqqəti cəlb edir. Son illər elm və təhsilin inkişafı, bu sahənin maddi-texniki bazasının xeyli möhkəmləndirilməsi, yeni texnologiyaların iqtisadiyyatın və sosial həyatın bütün sahələrində tətbiqi, elektron hökumətə keçid, sürətli internet təminatı, əlverişli biznes və investisiya mühitinin yaradılması, innovativ inkişafın ilkin mərhələdə tətbiqinə və uğurlu biznes sahəsinə çevrilməsinə şərait yaradıb. Bu istiqamətdə həyata keçirilən ardıcıl tədbirlərin davamı kimi Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri 2019-cu il aprelin 3-də Ali və Orta İxtisas Təhsili müəssisələrində ixtisasların müvafiq təşkilatlara hamiliyə verilməsinə dair əlavə tədbirlər və innovasiyaların dəstəklənməsi haqqında sərəncam imzalayıb. Həmçinin aprelin 15-də Naxçıvan Muxtar Respublikasında Ali və Orta İxtisas Təhsili müəssisələrində ixtisasların müvafiq təşkilatlara hamiliyə verilməsinin vəziyyəti və innovasiyaların dəstəklənməsi barədə müşavirə keçirilib. Müşavirədə aidiyyəti təşkilatlara müəyyən tapşırıqlar verilib. Qeyd olunub ki, Ali və Orta İxtisas Təhsili müəssisələri hamiliyə verilən təşkilatlarla birlikdə Startup Naxçıvan hərəkatı çərçivəsində startapçılar üçün yerli və beynəlxalq səviyyəli təlimlər təşkil etməlidir. Yeni formalaşmaqda olan startapçıları startap komandalarını əmək bazarının spesifik xüsusiyyətləri ilə tanış etməli, startapçılar arasında əlaqələri gücləndirmək məqsədi ilə hər il startap festivalı keçirilməlidir. Qarşıya qoyulan tələblərə əsasən Naxçıvan Muxtar Respublikasının Rabitə və Yeni Texnologiyalar Nazirliyi aid təşkilatların təklifləri əsasında layihələrə, o cümlədən startap fəaliyyətinə nəzarət mexanizmini asanlaşdıran internet portalını yaradacaq. Sərəncamda da qeyd olunduğu kimi, ali və orta ixtisas məktəblərində ixtisasların hamiliyə verilməsi, kadr potensialının dəstəklənməsi ilə yanaşı, həm də gənclərin istedadlarının üzə çıxarılması, ideyalarının diqqətə alınması və ilkin startap təşəbbüslərinin dəstəklənməsi sayəsində mühüm addım olub. Bugün Gənclər Fondu Gənclər Mərkəzində gənclərin ideyalarının reallaşdırılması, onların müəyyən layihələrdə ortaq mərkəzə yığışması üçün bir çox layihələr həyata keçirilib. Lakin bundan sonrakı dövrdə və bilirsiniz 15 aprel tarixində həmin sərəncamın icrası ilə bağlı müşavirə keçirildi və müşavirədə bizim üzərimizə də bir çox vəzifələr qoyuldu. Biz bunu bugünə qədər gənclər mərkəzində müəyyən layihələr çərçivəsində toplanmasını təmin edirdik. İşte bugündən sonra artıq bu layihədə, bu müşavirədən sonra aydın oldu ki, gənclər də bir çox layihələrlə Gənclər Mərkəzində öz ideyalarını və öz xəyallarını reallaşdırmaq üçün həm Gənclər Mərkəzində, həm də Muxtariskoda fəaliyyət göstərən digər bütün icra edici orqanların hər birində toplaşıb müəyyən işləri həyata keçirmək üçün müəyyən layihələr hazırlaya biləcəklər. Startup layihələrinin də bilirsiniz, bugün dünyanın bir çox ölkəsində, hətta dünyanın əsas aparıcı ölkələrində startup layihələri gənclər tərəfindən həyata keçirilir. Bir çoxunu nümunə göstərmək olar. Mən inanıram ki, bu sərəncamdan sonra və müşavirədə bizə verilən tapşırıqlardan sonra bizim gənclər də startup layihələrinə artıq başlayacaqlar. Mən sizə əmin edim ki, 3 aprel tarixindəki sərəncamdan sonra onlarla gənc bizə öz yeni startup layihələri ilə müraciət etdilər. Bundan əvvəl də startupdan biznesə layihəsi çərçivəsində bir neçə təlim həyata keçirmişdi və bundan sonra da biz bu təlimləri sıxlaşdıracağıq və əminəm ki, yaxın gələcəkdə Naxçıvan gənclərinin ideyaları, hazırladıqları startuplar bütün Naxçıvanın inkişafı üçün, hər tərəfli inkişafı üçün əsas təkamül nöqtəsi olacaq. Ali Məclis sədrinin həmin sərəncamına əsasən Ali və Orta İxtisas Təhsili müəssisələrində ixtisasların müvafiq təşkilatlara hamiliyə verilməsi qaydası yeni redaksiyada təsdiq edilib.
Bundan başqa sərəncamda ideyadan başlanğıca devizi altında hamiliyə verilən təhsil müəssisələri tərəfindən hami təşkilatlarla birgə innovasiya və dayanıqlı inkişafa əsaslanan yaradıcı düşüncəni və elmi-texniki tərəqqini əks etdirən yeni layihələrin, startapların həyata keçirilməsi qərarı alınıb. Həmçinin hami təşkilatlarda layihələrin dəyərləndirilməsini həyata keçirən ekspert qrupları və ictimai əsaslarla fəaliyyət göstərən mərkəzlərin yaradılması, həmin layihələrin, startapların qəbulunu və təqdimatlarının keçirilməsinin təmin edilməsi təsdiq edilib. Sərəncamda verilən tapşırıqlara əsasən Naxçıvan Muxtar Respublikası Maliyyə Nazirliyində ekspert qrupu yaradılıb. Həmçinin Naxçıvan Muxtar Respublikası Maliyyə Nazirliyi yanında Maliyyə Tədris Mərkəzi tərəfindən ideyadan başlanğıca mövzusunda təlimlərə start verilib. Mövzu ilə bağlı ilk təlim Naxçıvan Dövlət Texniki Kollecində keçirilib. Təlim zamanı tələbələrə innovativ ideyaların işlənib hazırlanması, əsaslandırılması və təqdim olunması istiqamətində geniş məlumatlar verilib. Müxtəlif modellərlə layihələrin təhlil edilməsi, möhkəmləndirilməsi və inkişaf etdirilməsi barəsində danışılıb. Ali Məclis sədrinin sərəncamına əsasən artıq Maliyyə Nazirliyində ekspert qrupu yaradılmışdır və biz Maliyyə Tədris Mərkəzi olaraq ekspert qrupuna daxil olmuşuq və bu səpkidə işlər artıq görülməyə başlayıb və bizim əsas məqsədimiz ideyadan başlanğıca cevizi altında müxtəlif təlimlər keçmək, burada ideyanın yaranma mənbələri, qaynaqları və ideyanı layihəyə çevrilmək haqqında məlumat verəcək gənclərimizə, həmçinin təqdimatın hazırlanması və təqdimatın aparılması barədə müxtəlif təlimlər həyata keçiriləcək. İlk təlimimiz Naxçıvan Dövlət Texniki Kollecdə həyata keçirilmişdi. Təlim ideyadan başlanğıca adlanırdı. Burada biz gənclərin ideyaları nədən formalaşır, hardan qaynaqlanır, bunun haqqında ətraflı məlumat vermişik. Həmçinin ideyanın qiymətləndirilməsi haqqında məlumat verilmişdir. Müxtəlif üsullar təqdim olunmuşdur. Təlim zamanı tələbələrin ideyaları ilə bağlı ekspert qrupunun üzvləri ilə birlikdə ümumi fikir mübadiləsi aparılıb. Texniki kolleci tələbələri müxtəlif ideyalar səsləndirdi və bununla biz gördük ki, gənclərimizin potensialı həqiqətən yüksəkdir və biz bu potensialdan istifadə edib innovativ yönümlü iqtisadiyyatı daha da inkişaf etdirməyə çalışmalıyıq və bu səpkidə aparılan təlimlər fikrimizcə bu işlərə daha da töhfə verəcək, fayda verəcək. İlk olaraq Naxçıvan Dövlət Texniki Kollecdə keçirilmiş bu təlimlər növbəti bu layihənin dayanıqlığı təmin etmək üçün müxtəlif ali təhsil ocaqlarında da keçirilməsi nəzərdə tutulmuşdur. Keçirilən təlimdə mən də iştirak etdim. Mənim də layihəm oldu, bəzi tələbə yoldaşlarımın olduğu kimi. Bugünkü təlimdə əsasən öyrəndiyimiz layihənin hazırlanmasının qaydası, layihəni necə təqdim etmək lazımdır və bir neçə layihədə bəzən etdiyimiz səhvlərin bizə düzgünlüyünü başa saldılar. Mən də əlillərin həyatının yaxşılaşdırılması, daha rahat yaşaması üçün bir layihə təqdim etdim. Layihəm bəyənildi və layihəmi daha təkmilləşdirmək üçün mənə dəstək olacaqlarını dedilər. Artıq dünya bir reallığı qəbul edib ki, startap layihələrinin dəstəklənməsi hər bir ölkənin innovasiya potensialının məhv olmasının qarşısının alınmasında yeganə faktordur. Ona görə də bugün dünyanın aparıcı korporasiyaları və şirkətləri öz büdcələrindən startap layihələrinin maliyyələşdirilməsi üçün vəsait ayıraraq gənc startapçıları öz ətrafına yığır. Bəzən onların kiçik startapları əsasında böyük biznes layihələrini gerçəkləşdirirlər. Belə böyük biznes subyektləri bu layihələrə milyonlarla dollar vəsait sərf edirlər. Bəs startaplar nədir və onlar müasir dövrümüzdə necə başa düşülür? Məlumdur ki, hələ ilk dəfə Amerika Birləşmiş Ştatlarında bu təşəbbüslərə, startap layihələrinə start verilmişdir ki, bunların da başlıca məqsədi bir startap dedikdə biz ingilis termini olaraq biz bir başlanğıc, təşəbbüs kimi qiymətləndirilir ki, bunun özü də
ilk növbədə mövcud olmayan, yəni mümkün olmayan layihələrin dəstəklənməsi deməkdir startapın özü. Yəni hətta bəzən yarımçıq qalan bir layihələrin və ona hər hansı bir müəyyən təşəbbüs əlavə olunan bir layihələrin də yenidən dəstəklənməsi və onun artıq bir cəmiyyətə aşılanması, cəmiyyətə göstərilməsi də startap layihələri deməkdir. Və təbii ki, biz bu gün dünya miqyasında qlobal çərçivədə baxdıqda startap layihələri, mühüm startap layihələri, sosial şəbəkələrdə informasiya ilə bağlı olan layihələrimiz, biznes sahəsində olan müxtəlif böyük startap layihələri var ki, artıq dünyada bunlar öz sözünü deyə bilibdir. Biz bu gün əgər açıq ensiklopediya götürsək, Wikipedia-nı götürə bilsək, sosial şəbəkə kimi Facebook-u, Instagram-ı götürsək və eyni zamanda YouTube video kanalını götürsək, bunların hər biri bu gün artıq böyük bir startap layihəsidir ki, dünyanın artıq elə bir ölkəsi yoxdur ki, və elə bir gənclər və yaxud da eyni zamanda digər sahədə çalışan insanlar yoxdur ki, artıq bundan istifadə etməsin və bundan yararlanmasın. Və bunların özləri də bugün nəinki bugün Avropada əsası qoyulan 20-ci əsrin əvvəllərindən xüsusilə formalaşan və bu gündə dünyanın inkişaf etmiş ölkələrində daha çox gənclərin ideyaları, gənclərin nəinki informasiya, kommunikasiyalar yönümlü, hətta bunu biz tibb yönümlü də hesab eləyə bilərik. Digər tərəfdən biz bunu təhsil sferasına da daxil eləyə bilərik və eyni zamanda bununla əlaqədar biz başqa biznes yönümlü, yəni iqtisadiyyat yönümlü sahələri də tətbiq oluna bilər ki, bu startap layihələri də artıq böyük uğur gətirə bilər. Son illər ölkəmizdə, o cümlədən Muxtar Respublikada, müasir informasiyalı cəmiyyətin qurulması, yeni texnologiyaların tətbiqi, gənclərin təşəbbüslərinə geniş yer verilməsi və ideyalarının dəstəklənməsi startap hərəkatının inkişafına səbəb olub. Qeyd edək ki, son dövrlərdə ölkəmizdə, eləcə də Naxçıvanda tələbələrin iştirakı ilə ideyadan biznesi layihəsi çərçivəsində təşkil edilən startap turları da gənclərin yeni ideyalar ətrafında birləşməsi baxımından müstəsna əhəmiyyət kəsb edir. Ötən il Naxçıvanda keçirilən startap turunda tələbə gənclərimizin təqdim etdikləri Noholand və Complex layihələri, eləcə də Naxçıvan məhsullarının onlayn satışı, Nuts və Naxçıvan Bookhouse layihələri qalib olublar. İl oktyabr ayında İdeyanın biznesi startap turunun sonuncusu Naxçıvan şəhərində keçirildi. Naxçıvan Muxtar Respublikasında bütün universitetlərin təqdim etdiyi layihələr arasında bizim komandamızın Nuhland layihəsi birinci yerə layiq görüldü və biz 2018-ci il oktyabrın 26-sında keçiriləcək milli finalda iştirak hüququ qazandıq. Bunun üçün əvvəlcə universitetimizdə layihə üzərində komandamızla birlikdə çox işlədik və milli finala artıq bir həftə qalmış Bakıda idik. Yüksək Texnologiyalar Parkında layihəmizi daha da təkmilləşdirdik. Mentorların və təşkilatçıların iştirakı və dəstəyi ilə birlikdə artıq layihəmiz mükəmməl bir hala gəlmişdi. Daha sonra milli finalda çıxış üçün, həmçinin həyəcanımızın daha da azaldılması üçün müəyyən seminarlara qatıldıq və 26 oktyabr artıq milli finalda iştirak etdik və Heydər Əliyev mərkəzində bu milli final baş tutdu. Biz milli finalda iştirak etdik və bu milli finalda Azərbaycan Respublikası üzrə 3-cü yerə layiq görüldük və Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyindən 2500 manatlıq grant mükafatı aldıq. Bu mükafatla hal-hazırda da fəaliyyət göstərən Nuhland saytını yaratdıq. Bu saytı daha da inkişaf etdirmək, təkmilləşdirmək üçün 24-cü Bakutel sərgisində iştirak etdik. Bu sərgidə müəyyən investorlarla görüşlərimiz oldu və bizim üçün çox böyük şans yarandı ki, biz yeni yaradılan bu saytı daha da təkmilləşdirək, inkişaf etdirək və tanıdaq. Saytımız hal-hazırda sadəcə Azərbaycan dilində fəaliyyət göstərir, amma gələcək vaxtlarda biz ingilis və rus dillərini də əlavə etməyi düşünürük. Saytımızın daxilində hal-hazırda ana səhifə, Naxçıvanı kəşf et, ənənəvi turizm, kamping, tur listləri, öz tur, kampaniyalar və blok şəklində olan bölmələr vardır. Bu bölmələrə girərək müəyyən məlumatları əldə edə bilərsiniz. Hal-hazırda da gənclərin startap layihəsinə marağı böyükdür. Onlardan bir neçəsinin fikirlərini təqdim edirik. Bu il 2019-cu ildə keçiriləcək startap layihəsində iştirak edəcəyəm. Deməli, bunun üçün bir layihə hazırlayırıq mən və komandam birlikdə. Deməli, bu layihə necə olacaq? Azərbaycan üzrə unikal analoqu olmayan bir hədiyyə portalı yaradacağıq.
deməli, üçüncü tərəf olaraq çıxış edəcəyik, istehlakçılarla müəssisələr arasında əlaqə yaradacağıq, onlayn ödəmə mövcud olacaq, qapıda ödəmə və yaxud da həvalə vasitəsilə ödəmə mövcud olacaq. Deməli, müəyyən partner şirkətlər öz bizim saytımıza öz məhsullarını yerləşdirəcəklər və bu məhsullarda satış gerçəkləşdiriləcək bizim saytımızda. Deməli, hədiyə portalıdır və digər oxşarın olmamasının səbəbi odur ki, bizim saytımızda consulting bölməsi olacaq, yəni məsləhət bölməsi. Bu məsləhət bölməsində hamımızın böyük problemi olan, yəni hədiyə seçimində qərarsızlıqlar yaradır müəyyən şəxslərdə, necə hədiyə seçimində tərdə edilsin, bunların aradan qaldırılması üçün müəyyən məsləhətlər olunacaq bizim komanda üzvlərimiz tərəfindən onlayn portalda və eyni zamanda digər insanların öz fikirlərini və rəylərini, necə hədiyyə almaq istəklərini qeyd eləmələr üçün bir bölümü olacaq ki, digər insanlar da girib buradan tanış ola biləcəklər ki, yəni insanlar nə tərz hədiyyə ala bilərlər. Eyni zamanda öncədən sifarişlər olacaq və xatırlatmalar olacaq. Ən üstün cəhəti bunlardır ki, məsələn, müəyyən bir tarix üçün müəyyən bir hədiyyənin hazırlanması və bu tarixdə xəbərdarlığın olunması və eyni zamanda müxtəlif ad günü tədbirlərinin və s. mərasimlərin hazırlanması üçün bir təşkilat bölməmiz olacaq eyni zamanda. Layihəmiz reallaşdıra biləcək layihədir. Bunun xərc tərəfini də artıq hesablamışıq. Müəyyən bir məbləğ daxilində bu reallaşa biləcək. Buna görə də mən və komanda üzvlərimizin məqsədi odur ki, bu layihədə 2019-cu ildə keçiriləcək startapda iştirak edək və orada layiqli yer qazanaq və bizə təqdim olunacaq qrant vasitəsilə bu layihəmizi həyata keçirə bilək. Bizim layihəmiz tam olaraq bir intellektual məhsuldur. Necə? Xəyalımızda canlandırın bir application proqramı. Siz həmin application proqramına rahatlıqla daxil olursunuz və daxil olduğunuz application proqramında ətrafınızda olan restorandakı menular haqqında, hansında hansı yeməklər var və hansında hansı yeməyin qiyməti nə yerdədir kimi məlumatları ararsınız, onları bir-biri ilə müqayisə edirsiniz və bunlarla yanaşı, orada biz restoranların lokasiyasını yerləşdiririk. Bu lokasiyaya görə onun sizdən neçə dəqiqə uzaqlıqda olduğu, ondan verdiyiniz sifarişin sizə neçə dəqiqədə sata biləcəyi haqqında məlumatlar verirsiniz. Bu lokasiyaların orada qoyulmasının digər bir səbəbi isə Respublikamıza gələn son illərdə turistlərin sayı artmışdır. Və həmin turistlər də həmin application proqramından istifadə edərək ətrafındakı restoranlar və qiymətlər haqqında real qiymətləri öyrənə bilərlər, real məlumatlar ala bilərlər və həmin məlumatlar onların da işini rahatlaşdıra bilər. Bu layihənin hazırlamaqda bizim məqsədimiz əvvəla cəmiyyətə faydalı olmaqdır. Digər bir tərəfdən isə hər bir sahibkar kimi bizim də məqsədimiz bundan gəlir əldə etməkdir. Hər bir layihənin hazırlanmasında gənclərlə yanaşı universitet müəllimləri də yaxından iştirak edir. Bu sənəmcəmə uyğun olaraq Naxçıvan Dövlət Universitetində startap layihələri geniş vüsət almışdır. Qeyd etmək istərdim ki, keçən 2018-ci ildə İdeyadan Biznesə devz altına keçirilən startap layihəsində bizim fakültənin komandası Naxçıvan üzrə birinci yer tutmuşdu və Naxçıvan Muxtar Respublikasının Azərbaycanı təmsil edərək üçüncü yerə layiq çıxmışdır. Buna uyğun olaraq da Bakutel 2018-ci il beynəlxalq sərgidə öz layihələrini nümayiş etdirmişdilər, yerli və xarici investorlar tərəfindən rəğbət qazanmışdır. Biz fakültəmizdə mütəmadi olaraq startap layihələri ilə məşğul oluruq. Tələbələrin hər hansı bir ideyası, fikri olarsa onlara dəstəkləyirik, onlara məsləhətlər veririk. Layihələr üzərində necə işləmək lazımdır onlara göstəririk. Bildiyimiz kimi Naxçıvan Dövlət Universitetinin bütün korpuslarında kompüter otaqları var. Otaqlarda olan kompüterlər hamısı internetə birbaşa bağlıdır və bunlara şərait yaradırıq ki, öz layihələr üzərində işləsinlər. Bunlar da həmin tələbələrdə gələcəyin belə deyək ixtisaslar kimi formalaşmasına mühüm rol oynayır. İndidən öz fikirləri olur, öz ideyaları olur və o ideyalarının belə deyək biznesə çevrilməsinin yollarını öyrənirlər. Startap layihələrinin uğurlu olmasında əsas şərt ideyanın mükəmməlliyidir. Bu zaman investisiya cəlbi və layihənin reallaşdırılması asan başa gəlir. Əksər vaxt startaplar bir neçə şəxs tərəfindən birgə yaradılır. İlkin mərhələlərdə startapların özünü təsdiq etməsi və gəlir gətirməsi xeyli zaman tələb edə bilir. Ona görə də bu zaman kəsiyində mövcud problemləri düzgün dəyərləndirmək, konkret nəticə çıxarmaq əsas məsələdir. Muxtar Respublikamızda artıq bununla bağlı verilən sərəncam və eyni zamanda onunla bağlı bir müşavirənin də keçirilməsi də bir daha onu göstərdi ki, artıq Muxtar Respublikamızın bir çox təşkilatlarına,
müxtəlif təşəbbüslərin, startapların, layihələrinin reallaşdırılmasında onların da üzərinə vəzifələr qoyuldu ki, və bunu tam əminliklə demək olar ki, həmin qurumlar da bu gün müxtəlif qanunun ali və orta ixtisas təhsili müəssisələrində təhsil alan tələbələrlə birgə işin mütəmadi xüsusilə daha da bundan sonra fəallıq şəklində, gənclərin işə cəlb olunması şəklində işlərini xüsusilə quracaq ki, və indiyə qədər, əgər bu günə qədər gənclər müxtəlif bir neçə layihələrlə, fəallıqlarla izlənilirdisə, gənclərin bir çox kateqoriyaları, yəni iqtisadi sahəsində olan gənclərimizin daha çox görünürdüsə, İKT sahəsində olan gənclər görünürdüsə və bundan sonra düşünürük ki, müxtəlif sahələrdə, pedaqoji fəaliyyətlə, təhsil sferasında, tibb sahəsində, idman sahəsində çalışan tələbələrimiz də artıq bu layihələrə qoşulacaq, bu layihələrin əsasında özlərinin təşəbbüslərini, ideyalarını ortaya qoyacaq, müxtəlif müvafiq təşkilatlara təqdim edəcək və düşünürük ki, o təşkilatlar da bu gündə çətin düşünülə bilən və reallaşması çətin görünə bilən layihələrə də hətta müsbət yanaşacaq. Ən belə primitiv, sadə görünən layihələrin özünü də xüsusi təşəbbüslə qiymətləndiriləcək ki, və bunların özü də həm o gənclərin, tələbələrin, həm də cəmiyyətimizin inkişafına, o gənclərin ideyadan biznesə gedən yolunun daha çox sürətli inkişafına və eyni zamanda o təşkilatların da özünün də bu layihələr vasitəsilə həm maddi və mənəvi qazancların da götürülməsinə xidmət edəcəkdir. Bununla bağlı, əgər startap layihəsindən bağlı bugün tələbələrimizin özlərinin də xüsusi təşəbbüsləri vardır. Yəni bununla bağlı bugün fondlara, Gənclər İdman Nazirliyinə təqdim etdiyi layihələrin özü də çox özündə geniş əhatəli ilə, öz sahəsinə uyğunluğu ilə daha çox seçilir ki və bunların bundan sonra da uğurlu layihələrə nəinki Muxtar Respublikamızda, Azərbaycan miqyasında, dünya miqyasında artıq inkişaf eləmiş dövlətlər miqyasına çıxan Azərbaycan və Azərbaycan layihələri də orada necə ki uğurlu layihələr, uğurlu yerlər qazanıb, bundan sonra da uğurlu nəticələrin əldə olunmasına tam inanırıq və bu sahədə bütün gənclərimizə də uğurlar arzu edirik. Hesab etmək olar ki, Ali Məclis sədrinin müvafiq sərəncamından və 15 aprel tarixində keçirilən müşavirədən irəli gələn vəzifələrin icrası Muxtar Respublikada innovativ inkişaf sahəsində koordinasiyanın təmin edilməsinə, gənclərin startap layihələrinin dəstəklənməsinə və yeni şirkətlərin formalaşmasına mühüm töhfə verəcəkdir.